Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Əsas giriş hissəsidir. 130 kvadratdır. 16 mərtəbəli binanın yerləşir 4-cü mərtəbəsində, orta mərtəbədir. Sistemi kombidir. 2 sürətli lifti, suyu, qazı, işığı, bütün kommunallar mövcuddur. Burada yerləşir sağda bir yataq otağı, əşyalı satılır, dəyərli izləyicilərimiz. Evdən bir dənə çıxacaq soyuducu, bir dənə divan çıxacaq. Qalan gördüyünüz evdə nə görürsünüz, hamısı qalır. Xırdalandadır. Bir daha göstərirəm, Bakı-Sumqayıt yoludur. 3 nömrəli məktəbə, McDonald's-a, KFC-yə, Misir parkına piyada bir məsafədir. Evin biraz işıqlanmasız evdir, dəyərli izləyicilərimiz, amma belə səliqəli evdir. Ev çox geniş, səliqəlidir. Bax, burada yerləşir bizim gözəl qonaq otağımız. Burada hər şey çıxacaq. Divan, kreslo çıxacaq. Burada bəzi əşyalar qalır. Bu qonaq otağından eyvana çıxışı var. Yel çəkən mənzildir. 2 dənə balkonu var. Hamam, sanuzelləri ayrı-ayrılığındadır, dəyərli izləyicilərimiz. Baxın, burada yerləşir hamam otağı, sistemi kombidir, dəyərli izləyicilərimiz. Gözəl evdir. Təmiri ideal evdir. Burada yerləşir sanuzel, burada bir yataq otağı yerləşir. Bir dənə işıqlanması zəifdir. Ona görə ev qaranlıq düşür, lampiçkalar yanıb. Belə ev ideal evdir. Təmiri super. Burada da yerləşir mətbəx. Mətbəxdə gördüyünüz hər bir şey qalır. Mətbəx mebeli, görürsünüz, bahalı mebellərdən yığılıb, televizordan, kamera sisteminə kimi qazıdır, aspiratordur. Bir dənə bu soyuducu buradan çıxacaq. Qalan nə görürsünüz evdə, hamısı qalır. Mətbəxdən də eyvana çıxışı var, gördüyünüz kimi sistemi kombidir, dəyərli izləyicilərimiz. Super ev, super qiymətə. 130 kvadrat. Qiymət 148 min manat, təbii ki, real alıcı olsun, endirim olunacaqdır. Kimə maraqlıdır, səhifədə nömrə var, əlaqə saxlaya bilərsiniz. Takip atımı unutmayın, səhifəni izləyin, dəyərli izləyicilərimiz. Sağ olun, görüşərik.